Razi müəllim, bu dövlət satın almaları ilə bağlı da qeyri şəffaflıq olduğu açıqlanır çox vaxt və məmurların şirkəti bu satın almalarda qalib gəlir tenderlərdə. Adətən, yəni bu ittihamlar tez-tez səslənilir. Siz razısınız bu ittihamlarla? Bu ittihamları mən oxuyuram, görürəm və təbii ki bir qismi ilə razılaşıram. Ümumiyyətlə bilirsiniz ki tenderlər artıq yəni tenderlə bağlı bir sayt yaradılıb, portal yaradılıb, orada elektronlaşdırılıb. Amma mən sizə deyim ki, orada müəyyən bəlkə də kiçik həcmli demək tenderlər tam şəffaf həyata keçirilə bilər. İndi mən tenderdə iştirak etmirəm, amma tenderdə iştirak edən insanların özlərinin mənlə çıxırlar, deyirlər, fikirlərini bildirirlər və görürəm ki, təbii ki, hələ ki orada 100% şəffaflıqdan danışmağa dəyməz. Amma əvvəlkinə nisbətən xeyli irəliləyiş orada əldə olunub və bu da əsasən kiçik layihələrlə bağlıdır. Amma bir çox şirkətlər, dövlət şirkətləri, bir çox dövlət qurumları tenderdən də kənar işlər görə bilirlər. Onun üçün də bir çox dövlət şirkətləri, dövlət qurumları həm də hökumətə inandıra bilirlər ki, bu işin tezliklə tez həyata keçirilməsi üçün bu tenderdən kənar həyata keçirilməlidir. Tenderlə etsək, biz heç bunu iki ilə qutara bilmərik. Amma biz elə bunu günü sabah başlamalıyıq axı. Amma tender 4-5 ay vaxt alacaq və bu razılaşdırılır. Bu pis deyil, işin tezliyi baxımından, amma təbii ki, şəffaf da deyil.